Dünən Kəlbəcər istiqamətində erməni təxribatı nəticəsində şəhid olan Ayaz Nəzərli ilə vida mərasimi keçirilir. Hazırda bir qrup sakin rayonun girişində toplaşaraq Şəmkir istiqamətindən gətirilən cənazəni qarşılayır. Eyni zamanda Nəzərlinin Bozaqanlı kəndində yerləşən evinin önündə də insanlar yığışıb. Yaxın dəqiqələrdə şəhidlə vida mərasimi keçiriləcək və daha sonra o kənd qəbristanlığında dəfn ediləcək. Dünən şəhid olan Ayaz Nəzərov nişanlı idi və bir neçə gündən sonra toy olacaqdı. Buna görə də şəhidin anasının istəyi ilə onun yas mağarı toy abı havasında bəzədilib. Bundan başqa mağarın içində toy xonçaları düzülüb.